Heyvan məhsullarından keçən bruselyoz xəstəliyinin araşdırılması zamanı qüsurların olduğu aşkar edilib. Bunu Bakı Şəhər Baytarlıq İdarəsinin müfəttişlik şöbəsinin baytar həkimi Əbülfət Alıyev deyib. Problemin aradan qaldırılması üçün yeni üsul təklif edilir. Artıq bruselyoz xəstəliyinin qarşısını tam almaq mümkün olacaq. Bu, tətbiq olunacaq yeni üsul sayəsində reallaşa bilər. Belə ki, xəstəliyin müalicəsi üçün nəzərdə tutulan yeni üsula beynəlxalq patent alınıb. Baytar həkim Əbülfət Alıyev deyir ki, bu üsul mikrobun və xəstəliyin törədicisini tam aşkar edəcək. Metodun üstün cəhəti ondan ibarətdir ki, xəstəliyin törədicilərini yayan heyvanları aşkar edir və o bir üsulda isə immunitet göstəriciləri olan heyvanların qarşılıqda məcbur kəsiminin qarşısı alınır. Eyni zamanda bu metod yalnız heyvanlarda deyil, insanların bruselyozun diaqnostikasında da istifadə oluna bilər. Baytar həkiminin sözlərinə görə hazırda tətbiq olunan diaqnostika üsullarının qüsurları ucbatından qida zəncirinin bütün həlqələrindən xəstəliyin aradan qaldırılması imkan xaricindədir. Yeni üsul isə bu problemin qarşısını almağa imkan yaradacaq. Heyvanlar məcburi kəsimə göndərilir, çünki sadəcədən səmərəli üsul müalicə metodu yoxdur. Ona görə bugünkü gündə aşkar elədiyimiz problem xəstəliyin müalicəsinin qabağına da səs çəkib. Bugünkü seroloji üsulların nəticəsi ilə kəsimə göndərilən heyvanların heç birində nə temperatur var, nə xəstəliyin xarakterik əlamətləri var. Bu isə infeksion xəstəlikləri xarakterizə edən dünyada qəbul olmuş metodlara ziddir. Təşkil elədiyimiz üsul praktikada tətbiqini tapdıqdan sonra bu problem aradan qaldırılacaqdır. Baytar həkimi Əbülfət Alıyevin sözlərinə görə yeni diaqnostika üsulu Dövlət Baytarlıq Xidmətinin 8 nəfərdən ibarət komissiyası tərəfindən 25 baş xəstə heyvan üzərində sınaqdan keçirilərək təsdiq edilib.